Bundan bir yana ayrı. Bundan bir yana ayıq olun. Amerika bir dənə söz deyib. Bu sərmayə güzarı ki qoyduq, təhrimə. Eykaş onu qoyduq İranda. Xtilafatı qoyduq. Xtilafatı məzəriyə. Mənim əzizlərim, mənim əzizlərim. Mültəmizanə sizdən istəyəm ayıq olun. İstəyəcəklər bizim aramızda ixtilaf salarlar. İxtilafı mümkünlük qovmi salarlar, ixtilafı məzəri salarlar. Düşmən istəyə bu təzəlikdə bir iş görə. İstəyə təzə şəbəcə olun. İndi bir dənə əzəmətli bir cəng rəsanə yola düşəcək ayında da. Və məxsusən bizim məntəqiyə istəyirlər. Bunlar istəyəcəklər ki, bizim millətimizin rusuqun aradan aparalım. Bavarların aradan aparalım. Təsvil, yaxsını pis görsətək, pis yaxsı görsətməkdə nümrələri birdir. Cəngi rəvanıdə nümrələri birdir. Cəngi ruhidə nümrələri birdir. Cəngi nərmidə nümrələri birdir. Amma bunu onlara deyim, bizim millətimizdə ağzıdır. Ayıq ol. BBC millətimizin yarısını öldürür. Sən hansı qeyrətlə çəkirsən bir düşmən iki millətini var? Öldürüb onun sözünə qulaq asırsan. Yerdə ki, bizim imamlarımızın qanına keçinədi. Vəhabiyyət internasional yola salıb, alan istəyə ayrısında yola salıb. Sən imamların yüzünə baxa bilərsən. İrqi milli olmasa, irqi dini olmasa, ola bilər. Bundan bir yana ayıq olun. Möhkəm gələ bir tutafatımız qabağda dəyələk.